Məktəbdən bu yana tanıdığım Cövdət biraz ərköyün, biraz dalaşqan, biraz da qara qabaqdı. Əslində mən həmişə arzulamışdım ki, ailəm belə olsun, ailəmi belə arzulamışdım. Düzdür, atamdan görməmişəm, amma həmişə arzulamışam ki, sevdiyim qadına meydan oxuyum. Həmişə arzulamışam ki, təəccübləndirim. Bəli, gedirəm, özüm gedirəm. Amma ayrılmağımla bağlı atama heç nə deməmişəm. Mən sənin taleyinlə oynamışam. Elə günaha batmışam, üzrxahlıq eləmək üzümdə gəlmir. Bağışla qızım, haqqını halal elə. Salam əyə kim axsaqqa. Əgər bir gün bu evə Cövdətin meydi gəlsə, heç təəccüblənmə. Yadında saxlanma.